Açın, açın. Gözəl açın. Gözəl bayraq. Can sənə, qurban olsun. Həkəri sənə. Həkəri sənə qaçdır, həkəri sənə qaçdır. Yox, yox. Həkəri sənə. Gözəl xarı. Bəhbəhbə. Həkəri sənə. Və paticlər də orada. Efekti izlememek için. Açın. Güzel mi açın? O da həzubaladır, həzubala. Gəl həzü. Gəl açına. Bəh, bəh, bəh. Həkərini sayın. Özəllik.